Təqdim etdiyimiz bu gözəl həyət evi Məhəmməddə yerləşir. Sizə 72 minə Məhəmməddə yaşayışlı 5 otaqla gəlmişəm. Əşyaları ilə bir yerdə. Tam yola yaxın məsafədədir. Heç 50 metr məsafəsi olmaz. Ev 2 sot torpaq sahəsinin içərisində 4 daş kürsüdə, yola 50 metr olar hə? Hə, yola cəmi 50 metr məsafədə 5 otaqlı birinci girəcək həyətdən girən kimi evə girəndə birinci bizi böyük qonaq otağı qarşılayır. Burada yenə ikinci qonaq otağıdır. Mətbəxə, mətbəxə arkadır, qapı deyil. Mətbəx mebeli var, ev əşyaları ilə birlikdə satılır. Start qiymət 72 mindir, real müştəriyə endirim olacaq. Sənəti bələdiyyədir. Solda bir yataq otağı. Evdə 2 dənə qonaq otağı var. Amma alan müştərin buranın girişi iş otağı kimi də eləyə bilər. Keçək yenə zalına. Zalını ətraflı göstər. Evin bütün kommunal sistemləri var. Mərkəzi kanalizasiya sistemidir. İstilik sistemi kombidir. Kombisi radiatoru var, internet xətti var. Hər şey, hər şey qalacaq. Əşyalıdır. Ev əşyaları ilə satılır. Burada bir yataq otağıdır. Keçək sizə həyətlə tanış edeyim. Qoy mən sizdən öndə gedim, bir dənə ev yiyəsi həyətdə olar. Bu nədir? Maqnit qapıdır, hə? Hə. Bu bizim həyətimizdir. Gördün, yaxşı səndən qabaq çıxmışam. Al şəpti geyin. Burada sanitar qovşağı sanuzeldir. Burada əl yumaq üçün ayrı yer qoyulur. Kombisi də burada yerləşir. Üstü bağlıdır, açıq deyil. Yəni qabağını tamamilə bağlaya bilərsin. Həyətin önünə keçəndə ətraflı göstərəcəyik. Sanitar qovşağı, ikisi sanuzellə sanitar qovşağı ayrı-ayrılıqdadır. Bu da sanuzeldir. Bütün aksesuarları var hər ikisinin. Və keçdik həyətin qabaq hissəsinə. Geniş qapı qoyulur. Görürsünüz, maşın rahat şəkildə girə biləcəyi həyəti var. Həyətində sağ tərəfindən də keçmək üçün yer qoyulub. Özümüz girib ətrafa baxmışıq. Siz özü yox. Gələndə canlı baxarsınız. Hə. Keçənə rahat şəkildə evin tam görünüşünü götür. 2 sotda 5 otaq. Gəl, cəmi 72 minə əşyaları ilə birlikdə. Alsatqı eləyib, evi təhvil alsın, əşya, sadəcə papatarımı, qab-qacağımı gətir. Belə əzizlərim, videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.